Maşın alarsan, yoxsa ev alarsan? Özdə 2 dənə ev. Sən əgər məndən 3 dənə ev alsan, mən sənə hansı maşını hədiyyə eləyəcəm? Gəl indi diqqətlə qulaq as, mən sənə ardın çəkirəm inşallah. İndi sənə göstərirəm, bax bu evi, təmirli vəziyyətini. İndi isə gedirik səninlə biz bu evlərin səyahətinə. Harda? Gürcüstanda, Batumidə. Getdik. Sənə gördüyüm bax bu qədər məsafədən Batumidə evlər təklif edirəm. Strelka sənə göstərdi də hardadır. Bu gördüyün yerdə bax birinci bina, ikinci bina, üçüncü bina fərq etməz. Yəni məsafə budur. Görürsən. Ola bilər panorama olsun, olmasın, amma binadan düşdün aşağı, onsuz da panoramın var. 37 min dollardan başlayır dostum evlər. Batumidə bax bu dəqiqə bütün novostroykaların içindəyəm, düz ortasında. Bomba kimi variant. 27 kvadrat, vid dənizə də var, məhliyə də var. İndi hara düşəcəksiniz daha bilmirəm. 27 kvadrat ev təklif edirəm, studio. Balkonuna qədər hər bir şey var. 27 kvadrat evi sizə 37 min dollara təklif edirəm. Dubayda nə buna ilkin ödəniş verə bilərsən, nə ilkin ödəniş deyil. Azərbaycanda da həminki kimi, Türkiyədə də. Nə də ki ala bilərsən. Mən amma sənə hazır bu evi bax belə gördüyün kimi verirəm. Dənizə görüntüsü var. Yəni Dubayda istəsən Dubayda da eləyə bilərəm, pulun varsa əgər artıq. Yəni bu qiymətə sən Dubayda məsəl üçün alacağın 500 min dollara alacağın evə, ən ucuzu da deyirəm. Alacağın evə burada 10 dənə ev alarsan. Bəlkə də mənimlə əlaqə saxla, mən sənə kömək eləyəcəm. Gəl indi diqqətlə qulaq as, mən sənə ardın çəkirəm inşallah. Sənə bir təklif eləmək istəyirəm və görürsən 75 min dollara BMW X5, X6 fərqi yoxdur. Maşın alarsan, yoxsa ev alarsan? Özdə 2 dənə ev. Hə, göstərək. Bu maşın da bildiyin 75 min dollardır. 4.4 motordur. Adi maşındır. İndi isə gedək. Mən sənə təklif edirəm ki, sən əgər məndən 3 dənə ev alsan, mən sənə hansı maşını hədiyyə eləyəcəm. Gedək baxaq. Qardaşım, bunu saxla, sənə mən hədiyyə eləyəcəm ona görə. Saxla. Bax, bu maşını görürsən. Düzdür, X5 deyil, X6 deyil, X-sızdır. Amma 3 dənə ev al, maşının da olsun. Batumidə sənə ev təklif edirəm, bu maşını da hədiyyə edirəm. İstəyən olsa F30-dur, 2 motordur, 2014-cü ildir. İstəyirsənsə istə. İstəmirsənsə 2 dənə ev al, maşını istəmirsənsə. Amma 3 dənə ev alsın, sənə bu maşını hədiyyə eləyəcəm. Və yaxud da adam tap 3 dənə ev alsın, bu maşın sənin olsun, özün bilərsən. Məndən sənə təklif eləmək. Başqa maşınlara pul çox verməkdənsə ev yatırım deməkdir. Maşın da yatırım deməkdir, amma ev ən sərfəlisidir.